Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Ramazan Abdullətipov vergi orqanları işçilərini və veteranları Peşəkar Bayram münasibəti ilə təbrik edib. Təbrikdə deyilir, hazırda Respublika qarşısına iqtisadi və sosial dirçəlişin strateji tapşırıqları qoyulurkən, Dağıstanlıların maddi rifahının artımı və sosial sahələrin inkişafı üzrə tədbirlərin tətbiqi məhz vergi orqanları əməkdaşlarının peşəkarlıq səviyyəsindən onların iş fəaliyyətinin yekunlarından birbaşa asılıdır. Vergi xidməti rəhbərliyi və əməkdaşları iqtisadiyyatın şəffaflıq layihəsinin tətbiqi istiqamətində Respublika və munisipal hakimiyyətlə fəal iş aparır. Nəticədə Dağıstan Respublikası 2013-cü ildə vergi yığını üzrə 4-cü yerə çıxıb. Müvafiq sahəli işə görə hamıya təşəkkürümü bildirirəm. Vergilər cəmiyyətin maliyyə və sosial sabitliyinin əsasını təşkil edir. Vergilərin müntəzəm toplanışı əmək haqlarının təqaüd və müvazinətlərin artımını təmin edir, mənzil inşası, yolların salınması, qaz, kommunikasiyaların təmini imkanlarını genişləndirir. Əminəm ki, Respublikanın vergi orqanlarının əməkdaşları onların üzərinə qoyulmuş tapşırıqların öhdəsindən gələcək və Dağıstanın yeni uğurlar əldə etməsi üçün fədakar əməklə çalışacaqlar. Vergi orqan əməkdaşlarına və veteranlarına can sağlığı, əminamanlıq, Dağıstan və Rusiyanın rifahı naminə fəaliyyətində böyük uğurlar arzu edirəm. Xatırladaq ki, 1991-ci il noyabr ayının 21-də Boris Yeltsinin fərmanı ilə RSFSR-də vergi xidməti Maliyyə Nazirliyinin tərkibindən çıxarılır. 2000-ci ilin noyabr ayının 11-də isə Rusiya Federasiyası Prezidentinin fərmanı ilə noyabr ayının 21-i rəsmi olaraq vergi orqanları işçisi günü elan olunur. Mahaçqalada Dostluq evində sahibkar və sənayeçilərin ilk Respublika forumu öz işinə başlayıb. Plenar müşavirə gedişində Dağıstan Respublikasında sənayeçilik və sahibkarlığın inkişafı strategiyasının tətbiqi, mədaxili əvəz etmənin iri sənaye müəssisələrinin işinə təsiri, ümum peşə təhsili müəssisələri ilə iş sahibləri arasında yeni sistemin formalaşması kimi məsələlər müzakirə olunub. Plenar müşavirədən sonra xidmət və məhsul istehsalçılarının Dağıstan Keyfiyyət Nişanı Respublika müsabiqəsinin qaliblərinə və laureatlarına mükafatlar təqdim olunub. Forum çərçivəsində təşkil edilmiş Dağıstanın 100 ən yaxşı məhsulu sərgisinin Respublikanın əlverişli investisiya imicinin təşkilinə və Dağıstanın istehsal məhsullarına sabit daxili və xarici tələbatın formalaşmasına sirayət edəcəyi ehtimal olunur. Bundan əlavə sərgidə təqdimat mərasimləri üçün şərait yaradılıb ki, qonaqlar ticarət sərgi ekspozisiyası çərçivəsində təqdim olunan məhsulları seçə bilsinlər. Dağıstanın 100 ən yaxşı istehsal məhsulu sərgisinə Respublika rəhbəri Ramazan Abdullətipov, Hökumət sədri Abdusəməd Həmidov, Respublika parlamentinin spikeri Xizri Şıxsəyidov, Şimali Qafqaz işləri üzrə nazir müavini Mixail Razvojayev, bir sıra nazirlik və idarələrin rəhbərləri baş çəkib. Respublika rəhbəri sərgidə təqdim olunan hər bir layihəyə diqqət ayırıb, Hacıyev adına zavoda istehsal olunan məhsulun çeşidi və həcmlərini artırmağa məsləhət görüb. Ölkənin hərbi sənaye kompleksinə daxil olmuş konsern KEMS Açıq Aksioner Cəmiyyətinin işini yüksək dəyərləndirib. Forum Ümumdünya Sahibkarlıq Həftəsi çərçivəsində keçir və tədbirin keçirilməsində əsas məqsəd yerli istehsalçılara istehsal məhsullarının realizasiyasında yardım göstərilməsindən ibarətdir. Respublika rəhbəri Ramazan Abdullətipovun rəhbərliyi altında keçmiş Dağıstan Təhlükəsizlik Şurasının müşavirəsində ölkə prezidentinin may fərmanlarının tətbiqi müzakirə olunub. Qeyd olundu ki, may fərmanları təhsil, səhiyyə, vətəndaşların əlverişli mənzillə təmini, millətlərarası münasibətlər və s. kimi əsas sahələri əhatə edir və hazırda Respublika qarşısına qoyulan tapşırıqların tətbiqi məqsədi ilə yerli, Respublika və Federal İcra Hakimiyyət orqanları səfərbər edilməli, onların qarşılıqlı fəaliyyəti təmin olunmalıdır. Qafqaz müharibəsi, hadisələr və tarixi təcrübə başlığı altında Beynəlxalq Elmi Konferans noyabr ayının 25-də Rusiya Elmlər Akademiyası Dağıstan Elmi Mərkəzində keçəcək. Konferansın təşkilatçısı kimi Dağıstan Elmi Mərkəzinin tarix, arxeologiya və etnografiya institutu çıxış edir.
Tədbirdə Rusiya, Azərbaycan, Gürcüstan və Belarusiyanın elmi və tədris müəssisələrini təmsil edən 50-yə yaxın məruzəçi çıxış edəcək. Plenar müşavirədə Qafqaz müharibəsi dövründə Dağıstanın mədəni həyatı, Qafqaz müharibəsinin köhnə və yeni təfsiri, eləcə də Qafqaz müharibəsindən sonra Dağıstan ictimaiyyəti və onun ümum Rusiya məkanına inteqrasiyası barədə məruzələr səslənəcək. Plenar müşavirədən sonra konfrans 3 seksiyada Qafqaz müharibəsi, məxəzşünaslıq və istoriografiya məsələləri, Qafqaz müharibəsi, tarixi əsərlərdə, folklorda, ədəbiyyat və incəsənətdə, Qafqaz 19-cu əsrdə siyasi tarix seksiyalarında işini davam etdirəcək. Rusiya poçtu tərəfindən Rusiyanın ən qədim şəhəri Dərbəndə həsr olunan poçt markası buraxılıb. Bu markaya kolleksionerlər tərəfindən maraq göstəriləcəyi ehtimal olunur. Dərbəndə həsr olunan 10 rubl dəmir pul isə hazırda dövriyyədədir. Siz son xəbərləri dinlədiniz.